Salam əziz şagirdlər. Bugünkü mövzumuz daha çox testlərdə işlədiyimiz zaman sıx və düz sözlərinin kökünün fe'l yoxsa sifət olduğunu aydınlaşdırmaqdır. Gəlin bir yerdə baxaq. Bunu asan necə yadda saxlaya bilərik? Əgər şəkilçinin tərkibində açıq sait varsa deməli bunun kökü sifətdir. Yox, əgər şəkilçinin tərkibində qapalı saitlər varsa I, U, Ü, deməli bunun kökü fe'ldir. Gəlin bir yerdə buna nəzər salaq. Sıx sözündə sıxlaş, düz sözündə düzləş, düz əl. Kökü nə olacaq? Sifət olacaq. Lakin istisnamız var burada. Ilıq şəkilçisinə fikir verək. Ilıq şəkilçisi hara qoşulur? Adlara qoşulur. Ilıq bizə isim düzəldir, zərf düzəldir, sifət düzəldən şəkilçi. Yəni lıq fe'l düzəltmir. Ona görə də lıq istisna olaraq götürürük. Sıx və düz sözlərinə qoşulduğu halda yenə də kökü nə olacaq? Sifət olacaq. Fe'l kimi baxanda isə qapalı saitli olan şəkilçi ıl, ıntı, ış, dır və yaxud da burada ıl, dır, qınçın, qunçun şəkilçimiz qoşulduğu halda bu zaman kökləri fe'l olacaq. Bu qədər sadə və asan. Əziz şagirdlər, qruplarıma qoşulmaq istəyənlər aşağıdakı nömrələrlə əlaqə saxlasınlar. Kimlər qoşula bilər? Lisey və gimnaziya hazırlaşan şagirdlərimiz, blok və buraxılışa hazırlaşan şagirdlərimiz, MİQ və sertifikasiya hazırlaşmaq istəyən ibtidai sinif müəllimlərimiz və dövlət qulluğuna hazırlaşmaq istəyən şəxslər. Hər birinizi yeni qruplarımda görməyə çox şad olaram.